biz yudaizm dininə xidmət edirik. Dünyanın ən qədim dinidir və birinci dinidir. Bu Musa peyğəmbərin Allah tərəfindən ona nəzir edilmiş ilahi kitabımız Tövratdır, səmavi kitabımız Tövratdır. İlk səmavi kitabdır və bütün peyğəmbərlərimizi böyük İslam dini qəbul edir. Bizim dində nəinki uşağı, heç bir adamı və bir canlını öldürə bilməz. Allah Taala buyurur ki, mənim yaratdıqlarımla yerdəkilər heç biri qarışa bilməz. Mənim yaratdıqlarımı hamı qəbul etməlidir. Və kiminsə ömrünü, sonu, son vermək də mənim ixtiyarımdadır. Ona görə nəinki siz uşağı, heç kimi adi bir canlını belə öldürmək olmaz.